Müğənni Xuraman Şuşalı pis qonşunun əlindən yeni evə köçdüyünü bildirib. RTV Lentaza istinadən xəbər verir ki, müğənni teleproqramlardan birində qonşusunun onu polisə şikayət elədiyini bildirib. Əvvəl yaşadığım evdəki qonşum mənim haqqımda dəfələrlə 102-yə şikayət eləyib. Hətta deyirdi ki, yuxarılara yazacağım. Yazırdı da. Bir də görürdüm ki, polisdən zəng gəlir. Evdə toz soğuran işləyəndə və uşaqlar səs salanda qonşu polisə zəng eləyirdi. Psixoloji problemi var idi. Deyirlər ki, qonşum pisliyi köç qutar. Onun əlindən yeni evə köçdüm. O qadın şərxəta idi. Satdığım evə köçən insanları da bezdirib deyə müğənni bildirib.